Qənimət bəy, beynəlxalq böhran qrupunun ekspertləri məsələnin formal tərəflərindən yanaşıblar. Nə deməkdir bu? Nəyi vurğulamaq istəyirəm? Həmin ekspertlər hesablayırlar ki, hal-hazırda müasir dünyada konfliktlərin əsas sifarişçisi Rusiyadır. Ona görə də Rusiya-Ukrayna savaşını ən qaynar nöqtə kimi təqdim ediblər. Birinci ən qaynar Rusiya-Ukrayna savaşıdır. Və həmin ekspertlər düşünürlər ki, Rusiya üçün Ukraynadan sonra ikinci ən önəmli bölgə də Cənubi Qafqazdır. Və Cənubi Qafqazda Rusiyanın əlində saxlaması üçün ən vacib mexanizm Azərbaycan-Ermənistan gərginliyini saxlamaq, onu yeni bir savaşa aparıb çıxarmaq. Yəni, bunu Rusiyanın məntiqindən yanaşıblar ki, Rusiya istəyər ki, Ukraynadan sonraki ən gərgin bölgə Cənubi Qafqaz olsun və Rusiyanın buna imkanları da var. İkinci oradan çıxış ediblər ki, Rusiya dünyada bir təcrid olunmuş dövlətə çevrilsə də, amma çox təəssüf ki, Cənubi Qafqazda hələ də təsirini saxlayıb. Azərbaycan və Ermənistan arasındakı gərginliyin bugün də yüksək olmağının səbəbi sifarişçisi Rusiyadır və Rusiya hələ də bu konflikti idarə eləyə bilir. Yəni, Beynəlxalq Böhran Qrupunun ekspertləri düşünür ki, əgər qərbə qalsaydı, 2022-ci ilin dekabrına qədər artıq Azərbaycanla Ermənistan sülh sazişi imzalamalı idi. Amma Putin hələ də bu iki ölkəni idarə eləyə bilir və ona görə də o Brüssel masasını aşırdı, vəd elədiyi kimi imkan vermədi ki, Avropa Birliyi bu prosesdə həlledici rol alsın, ən azı hələlik. Və ona görə də hesablayırlar ki, bir halda ki, burada musiqini sifariş verən təəssüf ki, hələ də Putindir. Deməli, burada açıq savaş ehtimalı, bu gərginliyin müharibəyə çevirmək ehtimalı da yüksəkdir. Yəni, onların məntiqləri də özünə görə haqlıdır. Amma açığı, mən tam da inanmıram ki, Azərbaycanla Ermənistan arasındakı bu gərginlik böyük bir savaşa keçəcək. Nəyə görə hesab eləmirəm ki, bu real deyil? Birincisi, Azərbaycan hakimiyyəti ötən ilin sentyabr döyüşlərində yoxladı Zəngəzur söhbətini. Gördü ki, beynəlxalq reaksiyalar çox sərtdir. Çox. Biz hələ heç nə eləmədik ki, orada delimitasiya olunmamış ərazidə bir neçə yüksəkliyi götürməyə görə bütün dünya üzərimizə qalxdı. Və açıq mesaj verildi ki, tarix nə olur olsun, çünki bu günləri Avropadakı sərhədlərin əksəriyyəti də tarixi reallığı əks elətdirmir. Bu barədə çox danışılıb, ona görə mən misallar gətirib uzatmaq istəmirəm bu söhbəti. Bugün dünyada tanınmış sərhədlər nədirsə onu aşmaq olmaz. Əgər tarixi faktor əsas götürülsə elə Rusiyada hansısa tarixi argumentlər gətirir bu günlər Ukraynaya qarşı hərəkətlərində. Ona görə də o tarixi argumentlər bugün sərhədləri dəyişmək üçün əsas kimi qəbul olunmur və bizə açıq mesaj verildi ki, BMT Təhlükəsizlik Şurasında bizim özümüzün də 91-ci ildə Ermənistan ərazisi kimi vaxtilə tanıdığımız ərazilər, hansını ki BMT tanıyır Ermənistan ərazisi kimi, o ərazilər vaxtilə bizim olmuşsa da, bugün həmin əraziləri bizim gedib tutmağımıza heç kim imkan verən deyil. Ona görə də deməli, Avropa Birliyi də işi ehtiyatlı tutub özləri üçün gətirib orada siyasi müşahidəçilər yerləşdirdilər. Bu Ermənistan hakimiyyətinin daha bir özlərinin maraqlarına uyğun olan ağıllı addımları idi. Gətirdilər Avropa Birliyinin müşahidəçilərini oraya yerləşdiriblər və indi Azərbaycan tərəfindən Zəngəzur istiqamətində hansısa hərbi əməliyyatların keçirilməsi açığı real deyil. Və yəni bunun çox ağır fəsadları olar Azərbaycan üçün. Mən bilirəm ki, Azərbaycan hakimiyyəti adam üzünə, populizm xatirinə böyük-böyük danışsa da, amma avanturaya getməyəcək və belə bir deməli, əməliyyatlar olmayacaq. Qalır Qarabağ. Qarabağın içində Azərbaycan hakimiyyəti gətirib Rusiyanı yerləşdirib. Rusiya hələ məğlub olmayıb, amma Ukraynada hətta məğlub olsa belə, indi bizim Rusiya ilə savaşa getməyimiz də real söhbət deyil. Yəni, hətta müxalifət olaraq biz də bunu istəmirik. Kim istəyəcək ki, biz indi deməli belə bir nəhəng ölkə ilə, hətta o nə qədər zəifləsə belə, biz gedək onların o sülhməramlı adı altında yerləşdirdiyi qüvvələrlə deməli hansısa böyük bir savaşa girək. Orada deməli hansısa xırda Rusiya
Sülməramların ordusunun razılığı ilə hansısa təpə söhbəti ola bilər, yüksəklik söhbəti ola bilər, hansısa dəstənin o terrorçu silahlı erməni dəstələrinin zərərsizləşdirilməsi kimi xırda əməliyyatlar ola bilər. Amma geniş mənada, deməli, hələ ki Rusiya oradadır, orada Qarabağda da böyük bir əməliyyat mümkün deyil. Ona görə də açığı, mən məntiqlə görmürəm ki, Azərbaycanla Ermənistan arasında böyük hərbi əməliyyatlar ola bilsin. Baxmayaraq ki, beynəlxalq ekspertlər bunun çox böyük ehtimal olduğunu deyirlər. Dünyanın ən qaynar 10 nöqtəsinin içində ikinci Qarabağı nəzərdə tuturlar, Azərbaycan-Ermənistan münaqişəsini nəzərdə tuturlar. Amma dediyim kimi, mənim fikrimcə burada böyük savaşdan yox, nə müharibə, nə sülh vəziyyətinin davamından söhbət gedəcək. Və əslində, hal-hazırda olan vəziyyət ki var, nə müharibə deyil, nə sülh deyil də. Bu elə Rusiyanın istədiyi vəziyyətdir də, əziz həmvətənlər. Yadınızda var mı? Soçi görüşü ərəfəsində mən yazmışdım öz Facebook səhifəmdə. Yəqin ki, müsahibələrimdə də demişdim bu barədə. Rusiyanın istədiyi Azərbaycanla Ermənistan arasında sülhün olmamalıdır. Orada deməli o maksimalist tələblər qoyulmuşdu ki, güya Rusiya dırnaqarası sülh məramlarına 25 illik mandat tanınsın filan. O maksimalist vəzifə idi ki, onu Azərbaycan hakimiyyəti güya kənara qoyub, amma Rusiyanın əsl istədiyini versinlər Rusiyaya. Rusiyanın əsl istədiyi nədir? Azərbaycanla Ermənistan arasında saziş olmasın, sülh sazişi. Həmin bu müharibə vəziyyəti qalsın, Rusiyanın Qarabağda o dırnaqarası sülh məramlarının legitimliyi olsun, bu münaqişənin hələ də belə deyək tüstülədiyi görüntüsü yaransın, orada Qarabağda bir erməni icmasının varlığı dünyaya göstərilsin və Rusiya bütün dünyaya göstərsin ki, mən tutaq ki, Ukraynada destruktiv olsam da, amma Cənubi Qafqazda mənim fəaliyyətim zəruridir. Hal-hazırda Azərbaycanla Ermənistan rəhbərliyi fakt ki, Rusiyanın istədiyi işi görür. Deməli, dünya birliyi nə istəyirdi? ABŞ və Avropa birliyi. İstəyirdilər ki, ötən ilin dekabrına qədər bu sülh sazişi imzalansın. Amma kim istəmirdi bunu? Putin istəmirdi, Rusiya istəmirdi. Və vurub dağıtdılar. Ona görə də hesab edirəm ki, hələ qarşıdakı müəyyən müddət ərzində, belə deyək, Rusiya Ukrayna savaşında ağır məğlubiyyətə uğrayana qədər Azərbaycanla Ermənistan rəhbərliyi Rusiyanın çəkdiyi cızıqdan kənara çıxmayacaqlar. Həmin o qərbdən təklif olunan o Vaşinqton planı üzrə sülh danışıqlarında əhəmiyyətli irəliləyiş olmayacaq. O, Rusiyanın kürəyi yerə dəyənə qədər uzadacaqlar bu söhbəti və bununla da fakt ki, Azərbaycanın və Ermənistanın yox, Rusiyanın maraqlarına işləmiş olacaqlar. Və bugün də o vəziyyətin olmağı, nə müharibə, nə sülh vəziyyətinin olmağı Rusiyanın maraqlarına tam uyğundur. Hələ nə qədər ki, dediyim kimi, Rusiya tam məğlub edilməyib, Azərbaycan və Ermənistan rəhbərliyi də bu vəziyyəti uzadacaq, təəssüf ki.